Kitab Nedəm Qorqud istər Azərbaycan türkləri, istərsə də ümum dünya Türk xalqları üçün olduqca əhəmiyyətli bir tarixi mənbədir. İlk başta bir ilk problemi mən istəyirəm, ilk problem haqqında məlumat verim ki, çünki çox hallarda Kitab-ı Dədəm Qorqud dastan olaraq qeydə alınır. Bu açığı bir tarixçi və türkoloq olaraq mənə toxunur. Çünki bu sadəcə bir dastan deyil. Bu sadəcə o bir xronoloji ardıcıllığı olan bir səlnamə deyil. Bu özündə toponomik, tarixi, mifik dil materiallarını saxlayan, anamastik materialları saxlayan, yəni çay adları, dəniz adları, coğrafi adlar, yer adları, kənd adları, şəhər adları saxlayan. Hətta Türkmən Səhra nüsxəsinin özündə belə indi biraz sonra danışanda da mən deyəcəm, Azərbaycan adına rast gəlirik, Təbriz adına rast gəlirik, Mağara adına rast gəlirik, Urmiya adına rast gəlirik, Şirvan adına rast gəlirik, Şəki adına rast gəlirik, Qərbi Azərbaycanın bəzi toponimlərinin adlarına rast gəlirik. Bütün bu məqamları bir yerə toplayanda biz bunu sadəcə olaraq dastan adlandırmaqla onun dəyərini azaltmış oluruq. Bu sadəcə bir dastan deyil. Kitab-ı Dədəm Qorqud yazılı abidə olmağın yanı sıra tarixi bir qaynaqdır. Bundan biz tarixi qaynaq kimi istifadə eləməyə məcburuq. Bizim Azərbaycan tarixşünaslığında, yəni tarixçiliyində və eyni zamanda demək, türkolojisində niyə görə daha çox dastan formasında biz bunu görmüşük? Ona görə ki, bizim Azərbaycan türklərini SSRİ, yəni Sovetlər Birliyi öz kökündən ayırmağı özünə məqsəd seçmişdilər. Əgər Kitab-ı Dədəm Qorqud bir tarixi mənbə kimi araşdırılsaydı, onda onun içərisində türklük, türklərin coğrafiyası, türklərin dili, türklərin etnoqrafiyası çıxacaqdı. Bu, Sovet hökumətinə heç cür sərf eləmirdi. Və bu nöqteyi nəzərdən onu bizə dastan olaraq sırdılar və Kitab Dədəm Qorqudu biz dastan səviyyəsində öyrəndik. İkinci bir məqam ondan ibarətdir ki, nəyə görə biz onu dastan olaraq görməməliyik? Biz bildiyimiz kimi Azərbaycan türklərinin tarixində, dilçilik tarixində çox məsələlər var, çox dastanlar var. Koroğlu dastanı var, Aşıq Qərib dastanı var, Şah Abbasla bağlı bir neçə dastan var. Amma bu dastanlar bizə yazılı formada gəlməyib axı. Dildən dilə keçərək 19-cu əsrdə bunlar yazıya alınmışdır. Lakin Kitab-ı Dədəm Qorqudun yazıya alındığını ehtimal elədiyimiz Dresden nüsxəsi, indi onu da şəkilini mən sizə, əgər sizlər Təbrizdə əksini mən sizə demək, screen share formasında, ekran paylaşımı formasında göstərəcəm həm Dresdeni, həm də Türkmən Səhranın nüsxəsinin əl yazmasının fotofaksimilesini. Yəni tıpkı çəkimini. Ən azından 11-12-ci əsrə aid olunmuş bir əl yazmadır. Sadəcə olaraq elə bu fakt onu göstərir ki, bu yazılı abidədir. Eyni zamanda tarixi bir qaynaqdır. Məhz buna görə də mən adətən əvvəlki yox, sonrakı çalışmalarımda dastan ifadəsindən istifadə eləməyə çəkinmişəm həmişə. Çünki bu çox dəyərli bir tarixi qaynaqdır. Kitab Dədəm Qorqud niyə bizim üçün əhəmiyyət kəsb eləməlidir? Kitab Dədəm Qorqud sadəcə olaraq bir dil materialı verən bir abidə deyil. Məsəl üçün Divan Lüğət-i Türk bizim ana qaynağımızdır. Biz türkoloqların, tarixçilərin, bu işlə məşğul olanların, dil araşdıranların, dil tarixini araşdıranların ana qaynağıdır. Quttadquu Biliş də eyni zamanda ana qaynağıdır. Lakin bunların içərisində tarixi, anamastik, hidrolik məlumatların olduğunu bir o qədər də o çox deyil. Lakin Kitab-ı Dədəm Qorqudun bütün hər bir sətrində müəyyən bir tarixi hadisənin ya birbaşa təsviri, ya da prototipi gözlənilir. Adətən, bəlkə də siyasi məsələlərdən mi qaynaqlanırdı? Kitab-ı Dədəm Qorqud demək, yazılan zaman daha çox prototiplərdən istifadə olunmağa başlandı, simvolikalardan istifadə olunmağa başladı. Bəlkə də İslamı qəbul eləmək istəməyən türklər birbaşa olaraq bunu öz dillərində istifadə eləməyə çəkindilər, amma onu
dəli domurunun demək boyu əsasında göstərməyə çalışdılar. Çünki görürsünüz ki, dəli domuru deyir ki, mənə heç bir şey təsir eləyə bilməz. Nəhayətində Əzrail onu yola gətirir və ölümlü olduğuna inandırır. Bu isə İslama direniş göstərən türklərin nəticədə İslamı qəbul eləməsi idi. Əzrailin qalib gəlməsi həmin o İslamı türklərin qəbul eləməsinin bir prototipidir. Çox qəribə məqamlar var. Digər bir məsələ isə bizim ən yaralı yerimiz isə etnogenezimizdir. Azərbaycan xalqının, Azərbaycan türklərinin etnogenezisi üçün Kitab Dədəm Qorqud olduqca əhəmiyyətlidir. Bu bir neçə məqamdan olduqca əhəmiyyətlidir. Birincisi, lingvistik baxımdan əhəmiyyətlidir, tarixi baxımdan əhəmiyyətlidir və toponomik baxımdan əhəmiyyətlidir. Məsəl üçün, Kitab Dədəm Qorqudda bir çoxlarımızın da bildiyi kimi Alban başı qazan var. Bilirsiniz ki, başı bu qədim Azərbaycan türkçəsinin türkçəsində və eyni zamanda türk dillərində komandir, başçı mənasını verirdi. Yəni, Albanların komandiri, Albanların başçısı, Alban tayfasının başçısı verildi. İndi deyirlər ki, Albanlar hanı? Vətən müharibəsindən sonra bir tarixçi olaraq mənə də sual verdilər ki, hara getdi bu Albanlar? Deyirəm, Alban mən. Alban türkləri, şimalda yaşayan Azərbaycanlarda Alban türkləri ola bilməzdi mi? Nəyə əksikdir ki, Alban türklərinin? Bir hissəsi xristiyanlığı qəbul elədi, bir hissəsi isə, əksəriyyəti isə İslamı qəbul elədi. Və Kitab Dədəm Qorqudda Albanların adları var. Digər bir məsələ, Bulqarlar məsələsi. Bulqarların hələ Makedoniyalı İskəndərin dövründə olduğunu, bir Kartlıçxovi, Gürcü mənbəsi, belə bir məlumat verir ki, Makedoniyalı İskəndər dövründən Gürcüstan ərazisində, yəni belə ifadə edir, Bulqarlar yaşayırdılar. Bulqarlar, Bulqar türkləri kimlər idilər? Bulqar türkləri, hətta İbn Fədlan deyir ki, Xəzər xaqanlığının dili ilə Bulqarların dili eynidir, yəni türkçə danışırdılar. Bulqar türkləri haqqında da yenə Bulqar başı ifadəsi var Kitab-ı Dədəm Qorqudda. Qanlılı qoca oğlu, qanturalı boyu var. Bu kəngərlərin göstəricisidir. Qıpçaqları verirlər. Düzdür, qıpçaqlar kafir kimi göstərilir. Bu məsələ burasında idi ki, Kitab Dədəm Qorqud İslam təsirinə məruz qalmışdı, qaldığına görə İslamı qəbul eləməyən türk tayfalar da istər-istəməz kafir kimi göstərilməyə məcbur idilər. Başqa yolları yox idi. Etnogenezisimiz üçün gördüyümüz kimi əhəmiyyətlidir. Etnogenezisimizin, yəni yaranışımızın, xalqımızın yaranışının digər əhəmiyyətli məsələsi isə ondan ibarətdir ki, bizi 11-ci əsrdən etibarən, 11-ci yüzyıldan etibarən Səlcuqluların gəlməsi ilə burada devşirmiş bir xalq kimi göstərməyə nail olmaq istəyirlər. Seyid Əhməd Kəsrəvi var Cənub Azərbaycanda daha gözəl tanıyırlar. O onun göstərdiyi bir tez isə əsasən belə bir məsələ var ki, Azərbaycan türkləri əsasən Fars mənşəli olmuşdular. Şimali Azərbaycandakı türklərsə Qafqaz mənşəli olmuşdular. Daha sonra Səlcuqlar gələndən sonra bunlar öz dillərini dəyişmiş və dillərini dəyişdikdən sonra bunlar türkləşmişdilər. Axı bir türk heç vaxt türkləşməz. Bir türk heç vaxt türkləşməz, bir başqa millət demək olar ki, öz kimliyini itirsə də müəyyən bir formada kimliyini saxlayır, indi bəzi faktları deyəndə sizə daha da aydın olacaq. Amma türk öz kimliyini itirməz, qəti surətdə bu mümkün deyil. Türk dəyişməz, Azərbaycan türkü qəti surətdə dəyişməz. Bəs Kitab Dədəm Qorqudla bunun nə əlaqəsi var deyə soruşsanız, Kitab Dədəm Qorqudun başlığında nə deyir? Məhəmməd əleyhissalam zamanına yaqın Qorqud ata dərlər birar qopdu. Yəni, Qorqud ata məhz Məhəmməd Peyğəmbər əleyhissalam zamanında yaşamışdı. Demək, bizim bu Kitab-ı Dədəm Qorqud abidəsinin yaranma şəraiti də məhz İslamın erkən yarandığı dövr, yəni 7-ci əsrdir. 7-ci əsrdə Azərbaycan xalqı Kitab Dədəm Qorqud kimi mükəmməl bir əsər yaradır. Sizcə, dili assimilasiyaya məruz qalmış bir xalq bu cür mükəmməl bir əsər yarada bilərmi? Heç cür yarada bilməz. Bu cür mükəmməl bir əsərin yaranması üçün oturuşmuş bir dilin mövcud olması lazımdır ki, demək, bu cür mükəmməl bir əsər yaradılsın. Kitab Dədəm Qorqud kimi.
Digər bir məsələ, bizi devşirilmiş bir xalq kimi göstərilənlərə demək lazımdır ki, Səlcuqlar Azərbaycan ərazisinə və eyni zamanda tamam Azərbaycana, Dərbənddən Həmədana qədər, tamam Azərbaycan ərazisinə gəldikdən sonra onlar heç də türk dilini qalmadılar. Açığını deyək, özümüzüz, özümüzünküdür, Səlcuqdur özümüzünküdür, amma bunu açıq deməliyik. Fars dilini daha çox önə qaldırdılar. Hətta Nizam-ül-Mülk öz əsərində, siyasətnamədə belə bir şey, belə bir məqam vardır ki, bizə fars dilini bilən və farsca yazan katiblər lazımdır. Dövlət işləri tamamən farsca aparıldı. Madəm Səlcuqlular bizi, yəni buradakı əhalinin yarısı, Qafqaz millət olan yarısı, İran mənşəli olan bir xalqı, madem ki dəyişdirirdilər, niyə farsça dövlət səviyyəsində qaldırıldı? Sizcə Şahnamə əsəri Firdovsinin kimin dövründə yazıldı? Şahnaməni əgər Sultan Məhməd Qəznəvi tərəfindən əmir verilməsi, yazdırılmasaydı, bugünkü farsça o farsça olardı mı? Çünki farsçanın əsas dil qaynağı hal-hazırda Şahnamə kimi götürülür. Müəyyən bir söz axtarılanda biz baxırıq görək o Şahnamədə var yoxsa yoxdur. Geridə qalanı Pəhləvi dilidir. Pəhləvi dildə sadə bir dildir. Yəni, Cənubi Azərbaycanlılar məndən qat-qat gözəl bilərlər ki, fars dilinin içərisindən ərəb və fars sözlərini çıxartsan çox yavan bir dil qalar ortalıqda. Və etnogenezisimiz üçün də gördüyünüz kimi kitabı Dədəm Qorqud olduqca böyük əhəmiyyətə malikdir. Biz kitab etsək, elə o dediyim faktları bir kənara qoysaq, tək elə kitab Dədəm Qorqudla biz göstərə bilirik ki, biz bura gəlmə deyilik. Biz 6-cı əsrdən Azərbaycan ərazisində biz öz tarixi abidəmizi yaratmışıq. Təbii ki, bunu sübut edən tarix faktlar çoxdur, biz belə göstərə bilərik. Məsəl üçün, Məsudi var, Mürucuz Zahab adlı əsəri var. Məsudi'də də yazır ki, Xəzər dənizinin ətrafı türklərlə və oğuzlarla demək doludur yəni. Bu formada məlumat verir. Və hətta deyir ki, Dərbənd qoyunçuluqla daha çox məşhurdur. Gəlin kitab Dədəm Qorqudda o səhnəni yadımıza salaq. Qazan xanın harda saxlanılırdı qoyun, demək, qoyunları Dərbənddə saxlanılırdı. Qarızı çubuğun məhz Dərbənddə idi və Dərbənddən demək, Şöklü Məliyə izin verməmişdi. Dərbənd qoyunçuluqla məşhur olduğuna görə Mirucuz Zəhəbdə də eyni məqam öz əksini tapmışdır. Yəni, kitab Dədəm Qorqudda anlatılan, göstərilən faktların hamısı eyni zamanda tarixi qaynaqların özündə əks olunmuşdur. Ona görə də Kitab Dədəm Qorqud bizim üçün əhəmiyyətlidir. Kitab Dədəm Qorqudu öyrənmək, araşdırmaq, təkrar-təkrar baxmaq, baxmayaraq daha çox araşdırılıb, Azərbaycanda araşdırılıb, indi əgər lazım bilinərsə araşdırılma arealı haqqında da sizə qısaca olaraq biraz məlumat verə bilərəm. Amma bütün bu məqamları bir kənara qoysaq, Kitab Dədəm Qorqudun bizə məlum olan iki nüsxəsi var idi indiyə qədər. Əlyazma nüsxəsi var idi. Bunu biri Drezden nüsxəsi idi, biri Vatikan nüsxəsi idi. İndi mən sizə Drezden nüsxəsinin bəlkə də ikimizdə görən var, bəlkə də yoxdur, amma mən bunu sizə göstərəcəm bircə dəqiqə. Demək, bunu açaq. Və Drezden nüsxəsi haqqında demək sizə məlumat verəcəm. Ekranınıza gəlir mi bu? Baxın, bizim Kitab-ı Dədəm Qorqudumuz, Kitab-ı Dədəm Qorqudumuz məhz bax bu gördüyünüz demək bağlamanın içərisində saxlanılır. Bax bu qoluğun, bu qabın içərisində saxlanılır. Kitab-ı Dədəm Qorqudumuz Drezden nüsxəsində olan demək əlyazması. Bu isə titrudur. Bu titruna keçəndə ilə yeri gəlmişkən bir məqam istəyirəm bunu sizlə bölüşürüm. Çünki mən ağırdan başqa bir məsələ isə əgər ekrana daha geniş vermək olursa ki, olur. Bax, gördüyünüz kimi həm Azərbaycanda, həm dünyada, həm də Türkiyədə çox təəssüf ki, Dədə Qorqud kimi işlənilir. Bu, məni ən çox qıcıqlandıran və ən çox toxunan məsələlərdən biridir, sevgili dostlarım. Niyə görə? Çünki Kitab Dədəm Qorqudun ən əski əlyazması, bizə məlum olan ən əski əlyazması Drezden əlyazmasıdır. Yəni, Türkmən Səhra o qədər də əski deyil. Drezden əlyazmasının gələn titul vərəqinə baxın. Titul vərəqində nə var? Baxın, Kitabi
dem yani iki tane dal ve bir mim gorgur ala lisani taifi oğuzan. Burada var iki dal ve bir mim harfi var. Yani dedem demek ifade olunubsa niye biz bunu Kitab-ı Dede Qorqud kimi demeliyik? Niye biz bunu Kitab-ı Dede Qorqud kimi səsləndirilməliyik? Axı, her əsərin öz adı var. Biz onun əsərin öz adını düzgün vurgulamamaqla onun ciddiyyətini göz ardı etmiş oluruq axı. Bunun təbii ki, Sovet dövründə özünün öz təbii ki, obyektiv səbəbi var idi. Daha doğrusu subyektiv bir səbəbi var idi. Əsas səbəb nədən ibarət idi ki, çünki Qorqud Azərbaycanlıların dədəsi ola bilməzdi. Buna Sovet hökuməti icazə verməzdi. Çünki Qorqud əgər Azərbaycanlıların dədəsi olsaydı, onda Azərbaycanlılar Türkiyələr. Çünki Sovet dövrünün həmin o göstərdiyim o kəsrəvçilik nəzəriyyəsi əsasında Azərbaycanlıları köksüz bir millət kimi göstərmək əsas qayələri ondan ibarət idi. Ona görə də Sovet dövrü buna izin vermirdi və hətta bir neçə çalışma da var ki, həmin çalışmada kimin orada olması məsələsi müxtəlif formada izah olunur. Amma bunun bir obyektiv səbəbi də var. İstəyirəm elə yeri gəlmişəm, o obyektiv səbəbi də sizin paylaşım. Bu nədən ibarətdir? Kitab-ı Qorqud akademik surətdə Heinrich Friedrich von Bitz tərəfindən araşdırılıb. Bu onun yəni akademik araşdırılma arealı. Ondan əvvəl də olub, indi o vaxtda da bəzi məlumatlar verəcəm, amma onun o Kitab-ı Dədəm Qorqudun ilk dəfə olaraq Dresden nüsxəsini öz əl yazması vasitəsilə köçürdü və həmin o əl yazmanı Berlin Kral Kitabxanasına hədiyyə edib. Həmin orada titul vərəqində çox qəribədir ki, dədəm sözünü minlə yox, H hərfi ilə verir. Yəni dədə bizim, yəni dədə formasında verir. Və bundan da biz unutmaq olmaz ki, Dresden'in orijinalını biz son vaxtlarda görmüşük. Həmişə demək, həm Muharrem Ergin, həm Emin Abid, həm Təhmasib, Məhəmməd Hüseyin Təhmasib, həm Orhan Şahid Gökyay Berlin kitab, demək, kral kitabxanasında olan əlyazmadan istifadə edirlər. Ona görə də onların çoxsu Kitab-ı Dədə Qorqud ifadəsindən istifadə edirlər. Türklərdən də bizə keçib, elə şey, Kilisli Rıfat müəllim ilk dəfə olaraq Türkiyədə araşdırıb və çap edib, Divan Lüğəti Türkü tapan və Divan Lüğəti Türkü, demək, təsih edən və çap edən İstanbulda. Həmin o, demək, Kilisli Mən demək ki, Lisli Rıfat müəllim də məhz dədə formasını istifadə edib, sonra Azərbaycana dədə forması gəlib. Amma biz artıq o dövrdə deyilik, bizim artıq ərizdə orijinal fotofaksimilər var. Bu həmin fotofaksimilələrdə, yəni tıpqı çəkilərdə artıq biz görürük ki, Kitab-ı Dədəm Qorqud yazılır orada, Kitab-ı Dədəm Qorqud forması yazılır. Bu məqamları demək diqqət edirik. Burada demək, nəsəlik xətti ilə bir şiir parçası var və eyni zamanda artıq buradan bir səhifədən artıq buradan başlayıb Bismillahirrahmanirrahim və bihi nəsəin olaraq başlayır və sizin gördüyünüz kimi də o az ölməyim dediyim Rəsul Əleyhissələm zamanında yəqin bayat boyunda Qorqud ata deyilər deyilər qorqudu bu cümlə vasitəsilə başlayır və sonunda isə kitabdan qorxmaq gördüyünüz kimi bu onun əlyazma nüsxəsidir və Dresdendə saxlanan o bildiyimiz həmin əlyazma nüsxəsidir. Çox gözəl nəsx xəttiylə yazılmışdır. Olduqca çox aydın, gözəldir, hərəkələrin sayı azdır. Vatikan nüsxəsində daha çox hərəkə var. Dresden nüsxəsində o qədər də hərəkəyə biz rast gəlmirik. Sətirlərin sayı demək olar ki, birinci səhifəsində xaric bütün səhifələrdə eyni olaraq saxlanılmışdır. Kənarların, yəni biz ona haşiyə deyirik, haşiyə sistemdə olduğu ki, saxlanılmışdır. Bəzən rəddadələrə rast gəlirik. Rəddadə, yəni bax bu gördünüz, bax bu hissə. Yəni, buradakı bu mouse hərəkətlər deyim hissədir. Yəni, səhifələmə sistemi qədim əlyazmalarda yox idi və onlar rəddadələmə sistemindən istifadə edirdi. Yəni, səhifənin bitən sözünü növbəti səhifənin
altına yazdılar ki sefeleme karşılık düşmesi buna reddat edilirdi. Reddat eden istifade olup demek el yazma kaydalarına esasen hem yukarı reddat edilme sisteminden hem de aşağı reddat edilme sisteminden istifade olunur. Böyle ekran paylaşımını bitirmem lazım. Ben bunu iyice bitireyim. Nereye geldi? Olsa daha screen share'in olduğu yere geçseniz bitir diyebilir. Bitir de görelim burada. Screen share'i bitir. Yeri olsa ben çünkü peki ben bağlı bir soru açacağım. Alındım mı yoksa? Yok, sizin bilgisayarı görürüz. Samet lütfen bakabilirsen belki sen bitirebilirsin. Okey, bir şey bu stop share yazılır hocam. Stop share onu bassanız biter. O kırmızı. Aha bize de ne yazılır? Stop share. Bu screen'e bassanız. Stop share. Aha bir dakika. Ha bu daha rahatmış. O daha rahatmış. Şeyfle bağladım ama daha açarım ben sizin için. Aha. Ve Dresden nüshasından başka bir de Dresden nüshasından başka bir de Vatikan nüshamız var. Vatikan nüshası ise Ettore Rosso tarafından tapılmıştır. Bu daha geç tapılıp 1950'ci yıldan daha sonra tapıldı ve Vatikan'da yani İtalyan dilinden fotofaksimile yani tıpkı çekimle beraber neşr olundu. Daha sonra Azerbaycan'da da paralel olarak hem Türkiye'de hem Azerbaycan'da neşr olundu ve Muharrem Ergin de hemen o demek Vatikan ve Dresden nüshalarını karşılıklı formada demek birlikte çap elədi ve belə bir məqamı nəzərə almaq lazımdır ki, Vatikan nüsxəsində 6-ca boy var və bu boylar sadəcə Qazan xanın adının keçdiyi boylar hesab olunur. Və digər bir məsələ isə ondan ibarətdir ki, həm Dresden nüsxəsinin, həm də Vatikan nüsxəsinin demək özünün hər boyun özünün adı var. Öz adlandırılması var. Ve lakin bir nüsha vardır ki həmin nüshanın demək adlandırılması yoxdur. Kitab Dədəm Qorqudla bəzi məqamları da deyəcəm ama mən istəyirəm elə yeri gəlmişkən Türkmən Səhra nüshasında demək sizə göstərim. Göstərdikdən sonra mən demək Kitab Dədəm Qorqudla bağlı digər bir məsələ olarsa əgər vaxt darlığını da nəzərə alaraq artıq öyrəndim o stop share məsələsini. Aha, bu isə Türkmən Səhra nüsxəsidir. Həm Dresden, həm də Vatikan nüsxələri demək nəsx xətti ilə yazılıb, düzdür. Vatikan nüsxəsi biraz kobud nəsx xətti ilə yazılıb, amma Dresden gözəl nəsx xətti ilə yazılıb. Və Vatikan daha çox hərəkəlidir. Dresden isə demək olar bir iki sayfa xaric demək olar ki, hərəkədən istifadə olunmayıb və bu da oxunuşu biraz çətinləşdirir. Amma demək Türkmən Səhra nüsxəsindəki bax buradan başlayır, Həqtala sözündən başlayır. Türkmən Səhra nüsxəsi isə demək nəstək xətti ilə yazılmışdır. Daha çox bu bizə demək imkan verir ki bu demək əl yazmanın yazılma demək dövrü Səfəvilərin işraf eləmiş dövrünə yəni təxmini Şah Abbas dövrünə düşmüşə bilər və yaxud ki Təhmasib Şah Abbas arası belə bir dövrə düşmüş ola bilər. Təbii bəzi araşdırmacılar bunu hətta Qacarlar dövrünə aid edirlər. Mətə ki, sadə Dəm Qorqudun yaşı haqqında danışanda biz bir neçə məqama diqqət yetirməliyik. Birincisi, hadisələrin baş verdiyi illər. İkincisi, yazıya alınma ili. Üçüncüsü, əl yazmanın formalaşdığı il.
bunlar tamamen farklı şeylerdir. Mesela çünkü Dresden'i götürsek, Dresden'de hadiseler Muhammed Peygamber zamanının, Aleyhisselam zamanına yakın bir vaxta cereyan edilir. Ama el yazmalar ihtimal etmək olar ki, qeyd alınıb 12-13-12-ci əsrlərdə. Təbii bunu 13-14-də də gələnlər var. Amma üslub baxımından 12-ci əsrə daha çox bənziyir. Türkmən səhrada da, məsəl üçün, səhvlərə işarə verən çox məqamlar var. Məsəl üçün, qollar arası başı, demək, vəzifəsi var. Lələ vəzifəsi var, məsəl üçün, Qazanxanın lələsi var. Bu məqamlar, bu demək Səfəvi dövlətinin quruluşu və idarə olunmasında əsas mövqedə durmuş bir demək bu məqamlar bizə demək əsas verir ki, bu Səfəvilər dövründə yaranmışdır. Burada təbii ilk dəfə olaraq Türkmən səhranı üstündə Azərbaycanın adı çəkilməkdədir. Və eyni zamanda Səfəvilərin əslə, Səfəvilərin tərkibində olan demək olar ki, bütün ərazilərin Buxaradan tutmuş, ta Anadolunun qərbinə qədər bütün ərazilərin bu demək əl yazmada adları çəkilməkdədir və elə çəkir ki, bunu biz idarə edirik. Yəni, bizdə Oğuzlar, Türklər idarə edir. Bax, o formada Türkmən Səhra nüsxəsində adı çəkilməkdədir. Türkmən Səhra nüsxəsində bizə məlum olan iki boy mövcuddur. Biri Qazan xanın Arasuyu ilə Qars qalasını alması bu qısaca bir xatırlatmadır, böyük bir boy deyildir. Və xatırladım ki, Türkmən Səhra nüsxəsində ad yoxdur. Boyların adı yoxdur, sadəcə olaraq əlifba formasındadır və adı yoxdur. Və natamamdır. Burada indi mən biraz azıq hərəkət elətdirdiyim zaman siz görəcəksiniz ki, boşluqları görəcəksiniz. Baxın, burada biraz azıq irəli getdik gördük. Buralarda boşluqlar olabilsin ki, bu boşluqlara həmin demək, hissələrin adarı yer alacaqdır. Amma yer almır, yəni yer yoxdur. Yəni bu da bəzi əlavə xətlərin düşdüyünü biz görürük. Bu da əl yazmanın hələ tam tamamlanmadığı və mükəmməlləşmədiyi anlamına gəldiyi biz ifadə edirik. Sonlara yaxın görürsünüz, daha çox boşluqlarla biz qarşılaşırıq. Daha çox boşluqlar daha çox nəzərə çarpır. Təxminə 60 səhifədən ibarət bir demək əl yazmadır Türkmən Səhra nüsxəsi. İkinci boy isə bu artıq standart boylar səviyyəsindədir. Yəni burada da artıq süjet var, burada da artıq hadisələr cərəyan eləyir. Bu Qazan xanın 7 başlı əjdahanı öldürdüyü boydur ki, burada da bu məsələlər vardır. Yəni Qazan xan, ümumiyyətlə Qazan xanın 7 başlı əjdahanı öldürdüyünə dair olan bir çox demək işarələr məhz Dresden nüsxəsində mövcud olmuşdur. Bu da Türkmən Səhra nüsxəsinin heç də boşu-boşuna yazılmadığını və bəzilərinin dediyi kimi Oğuznamə olmadığını göstərir. Çünki Oğuznamə deyil. Və türkologiya ilə, türk dili tarixi ilə, eyni zamanda tarixçiliyin mənbəşünaslığı ilə məşğul olan hər kəsin qarşısına istər demək Kırımda saxlanılan Oğuznamə, istər Kazan Oğuznaməsi, istər İngiltərədəki London Oğuznaməsi, istər Camı Tavarixin Oğuznaməsi, istər Səlcuqnamənin, İbn Bibinin Oğuznaməsi çıxmışdır. Və bir sıra Oğuznamə var. Ərcülasın hocamızın da hazırladığı son zamanlar çıxmış Nehir Dəstanı adında kitab da var. Bu çox qalın bir kitabdır və orada Oğuznamələrin bir çoxuna toxunub. Və gördüyü orada olan hadisələr, hadisələrin cəryan eləmə, ardıcılığı və Kitab-ı Dədəm Qorqudda olan özəlliklərin orada olmadığını hər kəs görə bilər. Çünki, məsəl üçün, başı açıq Gürcüstan ifadəsi var Kitab-ı Dədəm Qorqudda. Heç bir Oğuznamədə siz ona rast gələ bilməzsiniz. Və yaxud da ki, Oğuznamələrlə tanış olanlar məndən daha gözəl bilirlər ki, Oğuz xan haqqında, Oğuz xanın övratları haqqında, Gün xan, Yer xan haqqında, Kür xan məlumatlar var. Bu, Rəşidəddində də mövcuddur. Amma Kitab-ı Dədəm Qorqudda buna axı rast gəlinmir. Oğuz xanı bir tarix şəxsiyyət kimi göstərilmir. Ona görə də Türkmən Səhra nüsxəsində olan elementlər, məsəl üçün Düldülün adı var. Düldül demək, həm
Dresden əlyazmasında da adı çəkilir Düldülün. Eyni zamanda demək Türkmen Səhra nüsxəsində də əlyazma nüsxəsində də onun adı çəkilir. Yəni bütün bu məqamları biz göz ardı eləyə bilmərik və onları Oğuznamə adlandıra bilmərik. Ad məsələsinə gəldikdə isə Türkmen Səhra nüsxəsini, məsəl üçün Dresdenin öz adı var. Kitab-ı Dədəm Qorqud Əla Lisan-ı Taifəyə Oğuzan və yaxud da ki Vatikanın var Hekayət-i Qazan Bəy və qeyri adlandırır. Amma Türkmen Səhra tamamlamadığı üçün onun bir adını biz görmürük. Lakin ortada, əlyazmanın ortasında belə bir şey var. Cəlde, Devome, Türkmenüs kitabı, Türkmenüs sani ifadəsi var. Çox qəribədir. Burada devom sözü də var, sani sözü də var. Katif niyə onu hər iki variantdan istifadə edib? Çünki sani sözündəki o pəltəsdən istifadə olunub. Əgər normal bizim bildiyimiz sindən istifadə olunmuş olsaydı, onda biz deyə bilərdik ki, Türkmenü lisani olardı. Amma burada saddan istifadə sərdən istifadə edib, yəni pəltəsdən istifadə olunub və bu da öz-özlüyündə istər istəməz yəni onun adının hətta ikinci cildi olması məsələsinin iki devam sözü farsçada, ikinci və ərəbçədə sani sözünün istifadə olunması məsələsi də ki, deməyə əsas verir ki, yəni burada bir qeyri-peşəkarlıq var bu əlyazmanın hazırlanmasında. Amma içində qiymətli materiallar həddən artıq çoxdur. Həm Azərbaycanın tarixi coğrafiyası baxımından, çünki həm Kitab Dədəm Qorqudun Dresden nüsxəsi özünün bildiyiniz kimi tarixi coğrafiyası çox böyükdür və göstərir ki, artıq Azərbaycan ərazisi türklərin mərkəzi olmuşdur. Mən Azərbaycan deyəndə heç də şimali arazidən şimaldakı Azərbaycan nəzərdə tutmuram. Mənim tarix fakültəsində oxuduğum vaxtdan, ta indi doktorluğun bitişdiyi bir vaxta qədər Azərbaycan mənim üçün Dərbənddən başlayıb, Həmədandan bitib bu formadadır. Və tarixi qaynaq kimi adlandırdığımız kitab-ı Dədəm Qorqudu digər tarixi qaynaqlarda da rast gəlirik. Məsəl üçün, demək, Fəzlullah Rəşidəddinin Camiut Tavarix əsəri var. Həmin Camiut Tavarix əsərinin ikinci cildində Tarix-i Oğuzan və Türkan adlanan bölümü var. Qəsim kimi gedir, demək, əlyazma nüsxəsində. Onu Zəki Vəlidə Toğan hocamız tərcümə edib türkçəyə. Orada Qorqud adlı birindən bəhs olunur və həmin o Qorqud adlı birində yenə Bayat boyunda yaşadığı, müdrik bir insan olduğu və həmin o müdrik insan olduğu üçün də onun sözünün keçərliliyi göstərilir və bu ona deməyə əsas verir ki, demək, Rəşidəddin Kitab-ı Dədəm Qorquddan istifadə eləmişdir. Həmçinin Dörət-ü Tican əsəri var, demək, Samanilər səfələr misal tarixinə əks olmuş, demək 11-ci əsrə aid olan əsərdir. Orada da belə ifadə var ki, türklərin, oğuzların bir əsəri var, bihuş edici bir əsərləri mövcuddur ki, əldən ələ gəzər, onu kim oxuyursa öz huşunu itirir, o dərəcədə gözəl yazılmışdır. Və ondan əlavə bir də ki, Qorqudun şəxsiyyəti haqqında məlumat verən Avropa məlumatda və ya səyyahlar da vardır ki, bundan biri də Adam Olyari'dir. Adam Olyari də Dərbəndə gələndə, Dərbənddə uca bir dağın başında Dədəm Qorqudun İmam Qorqud adlandırır. Demək, məzarına rast gəldiyini və bir qocanın onu hifz elədiyini demək, məlumatını verir. Eyni məlumatın bənzəri Evliya Çələbi səyahətnaməsində də mövcuddur. Evliya Çələbi də öz əsərlərində, yəni səyahətnaməsinin Dərbəndə aid olan bölümündə məhz Qorqudu Horqud adlandırır. Horqud adlandırır və belə bir məlumat verir ki, onu da eyni bir qoca qadın qorur. Hətta bizim bir adətimiz var, deyir, o qəbir üzərinə gedib, hətta qəbir üzərində bir ağaç var, deyir, ağaca müxtəlif rəli parçalar bağlayıb dilək tutardılar, deyir qadınlar. Və yaxud da ki, nişanlı olmayanlar ora gedər, nəsə bağlayar, nişanlanar, ərə getməyənlər nəsə bağlayar, ərə gedər və yaxud da ki, uşağı olmayanlar gedər, ora yürük qurar, uşağı olardı. Bu bizim türklərdə var. Bizim Qarabağ zonasında da var. Ümid eləyirəm, Cənub Azərbaycan zonasında da yaygındır, bilmirəm.
qalır, yoxsa qalmır ağaca bağlamaq. Çünki bu türklərdən, şamanizmdən ibarət gələn demək bir adətimizdir. Və çox qəribə və maraqlı məlumatlardan biridir bu məqam. Və Kitab Dədəm Qorqud haqqında danışdığımız zaman Kitab Dədəm Qorqudun bizə məlum olan bir çox nüsxələri, bir çox məsələləri haqqında məlumat verdiyimiz zaman nəzərə almalıyıq ki, Kitab Dədəm Qorqud ilk dəfə olaraq Avropada demək tədqiqata cəlb olunmuşdur. Çox təəssüf ki, yəni bunun da əsas səbəbi odur ki, biz əl yazmalar sadəcə Avropada saxlanmışdır. Kitab Dədəm Qorqudun əl yazmasına ilk toxunan, amma ona yanlış yorumlayan Johann Jakob Reiske'dir. Reiske tərəfindən demək ilk dəfə olaraq Kitab Dədəm Qorquda toxunmuşdur, amma yanlışlıqla demişdi ki, o Batı türkçəsindədir. Yəni Uyğur türkçəsində belə Uyğur yox, şey Gök türk türkçəsində adlandırmışdır. Halbuki Oğuz türkçəsidir. Oğuz da Batı türkçəsi deyil, Doğu türkçəsidir. Daha sonra Fleischer'in bu baxımdan olduqca əhmiyyəti var. Çünki Fleischer Kitab Dədəm Qorqudu Catalogus Codicum Manuscriptum Oratorium Bibliotheca Regale Residensis bunu rəhmətli Süleyman Əliyalı hoca mənə əzbər etmişdi və heç vaxt yadımdan çıxmır. Belə bir kitabxana var. Demək Dresden Milli Kitabxanası Şərq Əlyazmalar Kataloqu adlı bir kitabxana var ki, həmin o kitabxananın kataloquna məhz Heinrich Liebknecht Fleischer tərəfindən, yenə Alman tədqiqatçı tərəfindən salınmışdı və məhz von Ditz həmin o kataloqdan görmüşdü. Əgər o həmin o kataloqa salınmasaydı, bəlkə də indi də bizim Dresden nüsxəsindən heç xəbərimiz olmayacaqdı və bu da böyük bir işdir. Ümumiyyətlə, türkolojidə Heinrich Friedrich von Ditz'in əməyini yüksək qiymətləndirmək lazımdır. Çünki o deyildi ki, Yunanların polifemisi bizim yəni türklərin Dəpəgözündən sonra yaranıb. Hətta deyildi ki, Yunanların əsx eləyiblər Dəpəgözdən. Dəpəgöz daha çox orijinaldır. Bu da gördüyünüz kimi hər bir şeyin axırı gəlir bizim etnogenezimizə dayanır. İndi türk alimlərinin çoxu da belə deyirlər ki, biz bura gəlməyik. Hətta seriallarında da onu göstərirlər. Seriallarda da türkü vuran, qıran, öldürən kimi təqdim edirlər. Gəlmə kimi göstərirlər. Halbuki Dəpəgözü Yunanlar bizdən əsq eləyibsə, demək ki, Anadolu'da yaşayan türklər də məhz elə Oğuzlar və Qıpçaqlar idilər ki, onların yaratdığı mifik obraz olan Dəpəgöz sonradan polifemi formasında Yunan mədəniyyətində keçmişdir. Bunu yenə də deyirəm, biz demirik. Azərbaycanlı və yaxud da ki, İranlı və yaxud da ki, Türkiyəli bir alim demir. Bunu von Ditz deyir. Hətta 18-ci əsrdə bu məsələni demək söylüyür. Daha sonra isə demək bu işi görən Nöldeke istəyirdi ki, tamamını tərcümə eləsin. Sadəcə bir boyu tərcümə eləmişdi von Ditz. O da Dəpəgöz boyu idi. Basatın Dəpəgöz öldürdüyü boyu idi ki, onu tərcümə eləmişdi. Lakin Nöldeke bunun tamamını eləmək istəyirdi. Amma Nöldekin yəni baxır ki, eləyə bilmir. Ona görə də onu o vaxt yanında asistan kimi fəaliyyət göstərən Wilhelm Bartholdt da verir. Wilhelm Bartholdt'daki həm türkoloji baxımından, həm şərqiyyət baxımından, eyni zamanda mongolistika baxımından olduqca əhəmiyyətli bir alimdir. Hər bir türkologun, hər bir tarixçinin yolunun kəsişdiyi bir alimdir Wilhelm Bartholdt. Və Wilhelm Bartholdt isə Kitab Dədəm Qorqudu Kniga Mayva Deda Korkuta adı altında tamamını tərcümə eləyir. Lakin onun çapını görmək ona nəsib olmur. Daha sonra Bakıda Kitab Dədəm Qorqud Rusça demək 50-ci illərdə çap olunur. O da demək Bartholdt'un ölümündən sonra baş verir. Və ondan sonra artıq həmin o çapı dediyim kimi 50-ci ildə Təhmasib və Həmid Araslı tərəfindən demək çap etdirilir. Və Azərbaycana gəldikdə isə Azərbaycana Kitab Dədəm Qorqud Emin Abid tərəfindən gətirilmişdir və Azərbaycanda Kitab Dədəm Qorqud deyəndə dediyim kimi Sovetlər Birliyində biz tarixçilik sükutu adlandırırıq. Yəni bizim türklüyümüzü, kimliyimizi,
varlığımızı yok etmeye yönelik bir tarihi tədqiqatlar dönemi adlandırırıq. Ve 80-ci illerden itibaren bu sükut pozulur ve pozulduktan sonra artık benim ustadım, Allah rahmet eylesin ona, Profesör Doktor Süleyman Əliyarlı, bilmiyorum, belki de çoxlarımıza tanışdır, bazıları da tanış değil. Çünkü mənə Kitab Dedem Qorqudu sevdirən, Türkologiyanı sevdirən, Kitab Dedem Qorqudun adını belə düzgün tələffüz elətdirən, bir çox şeyi əzbər etdirən ve master tezimin Kitab Dedem Qorqud olması ilə mənim Kitab Dedem Qorqud sevgilisi yapan, belə deyək, Süleyman Əliyarlı artık Kitab Dedem Qorqudu. Həm nişik baxımından, həm tarixi baxımından, həm digər tarixçilik istiqamətində araşdırmışdır. Və Kitab Dedem Qorqud bizə ona görə çox vacib əhəmiyyətlidir ki, Kitab Dedem Qorqudda erməni adı, Hay adı səsləndirilmiş. Burada Qıpçaq, Abxaz və digər veyahut da ki, Bizans'da yaşayan kafirlerin adı çekilsə de, ama Hay veya Ermeninin adı çekilmiyor. Bu da bizi demeye imkan verir ki, bizle qonşuluqda değil, Qərb Azərbaycan ərazisinde, heç o Van etrafında ərazilerde de, hələ 11-16 əsrlerde ermeniler yaşamırdılar. Ve mənim gəlir ki, her ağlıma gəldikcə danışıram, çünkü mən bir senaryo əsasında danışmıram, indi ağlıma hansı fikirlər gəlirsə o fikirlər əsasında danışıram və bu nə dərəcədə artıq bu abidənin, tarixi qaynağın əhmiyyətini bir daha göz önünə qoy. Çünki Qafqazda yaşayan xalqlar haqqında məlumat verir. Hətta Kitab Dedem Qorqudda bir çoxlarının nəzərindən qaçıb, hətta deyək, bağın yüksək hissəsində dilini anlamadığımız Qafqaz dilli xalqlar yaşayır. Çünki bunlar da yəqin ki, kiçik etnik azlıqlar, Qafqaz dilli xalqlar da onu belə Kitab Dedem Qorqud verir və göstərir ki, Azərbaycanın əsas hissəsində kimlər yaşayıb Azərbaycanı və indiki İran ərazisini, demək Sasanilərdən, Ərəb işğallarından sonra kimlər idarə ediblər, bunu deməyə olduqca demək əhəmiyyət verir. Və Kitab Dedem Qorqud istiqamətində çalışmalar, təbii ki, Türkiyədə mənim deməsəm olmaz kilisli Rifat Bilgi haqqında məlumat vermişdim, o Qaşqarilinin Divan-ı Lüğət-i Türkünü demək təhsil eləmişdi. Eyni zamanda Orxan Şahik Gökyayın adını biz çəkməliyik. Yəni bunu coğrafi baxımından mı desəm, tarixi baxımından mı desəm, toponomik baxımından mı desəm, yer adları mı desəm, bütün istiqamətlərdə Orxan Şahik Gökyay hocamızın təxmini 1200-1300 səhifəlik dərin bir araşdırması mövcuddur. Eyni zamanda Muharrem Ergün'ün də adını biz çəkməliyik. Təbii hər birimizin çox dəyər verdiyi Zəki Vəlidi Toğanımızın adını çəkməliyik. Bahadın Ögəldə isə tamam fərqli bir məsələ var. Bu həm Bahadın Ögəl, eyni zamanda Süleyman Əliyarlının da tədqiqatının əsas məsələsidir ki, Qurtdan Törəyş əfsanəsi probleminin ortaya atılması. Çünki Türklərin totemində əsas məsələ qurtdur və Kitab Dedem Qorqudda da qurdundan söhbət eləyən Qazan xan biz görürük. Eyni zamanda ulamaq, ulaşmaq kimi feillərin istifadəsini biz burada görürük və olduqca əhmiyyət kəsb eləyən məqamlardan biridir. Təbii ki, İbrahim Zəki Burdurlunun adını biz çəkməliyik, Fahrəddin Qızı oğlunun adını çəkməliyik və Naciye Yılmazın adını çəkməliyik. Həmçinin də bizim mənim çox sevdiyim, amma biraz acıq hələ ki, bilmirəm niyə belədir, biraz da sərinlik hiss elədiyim Osman Fikri Sərtqaya hocamız var ki, Osman Fikri Sərtqaya hocamızın da bu istiqamətdə həm Qutat Qubili, həm Kitab-ı Dedem Qorqud istiqamətində çox dərin araşdırması var. Onun Kitab-ı Dedem Qorqudun müqəddimə hissəsinə dair olan bir kitabı var. O da bizim kitabxanada özünə yer almaqdadır. Eyni zamanda hətta Türkmən Səhra ilə bağlı da öz tədqiqatlarını bir toplu şəkildə demək çap eləmişdi. Təbii, müasir türklərdə Nəcati Dəmirin adını çəkməliyəm. Nəcati Dəmirin adını çəkməsəm, heç də yəni, bu tamamlanmamış olaraq qalacaqdır. Yəni, bunu mütləq demək lazımdır. Azərbaycana gəldikdə isə Azərbaycanda
Təbii Kitab Dədəm Qorqud deyəndə çox təəssüf ki, onlar dastan, ədəbiyyat istiqamətində araşdırmışdılar, amma tarixi istiqamətdə araşdırmamışdılar. Məhəmməd Hüseyn Təhmasibin adını, Emin Abidin adını çəkməmək mümkün deyil. Eyni zamanda Əli Soltanlı var, Əzər Dəmirçizadə, ki Əzər Dəmirçizadə bizdə Azərbaycan dil tarixindən, ədəbiyyat tarixi kitablarının araşdırmalarını həyata keçirmişdir Həmid Araslı və Təhmasibin adlarını da. Bu da biz vurgulamasaq mümkün deyil və Kitab Dədəm Qorqudu uşaqlar üçün hazırlayan, uyğunlaşdıran Şamil Cəmşidovun da adını biz mütləq çəkməliyik. Bu baxımdan olduqca əhəmiyyətlidir və Azərbaycanda 1300 illiyə dair İki ciltlik ensiklopediya çıxmışdır Kitab Dədəm Qorqudla bağlı. Burada həm Vatikan Drezden nüsxələrinin fotofaksimiləsi yer alır, həm də transfonolitrasiyası, yəni transkripsiyası, yəni səs çevirisi, hərf çevirisi çox təəssüf ki, indiyə qədər mövcud deyildir Kitab Dədəm Qorqudla. Yəni, transliterasiyası mövcud deyildir, sadəcə səs çevirisi indiyə qədər mövcuddur.